Her vaktınız hayır olsun Aziz Hanımlar. Poezyum'da Endirim Festivali'nin 70%'e kadar endirimleri devam edir. Bugün 5. günün sizler için postlarını təqdim edirəm. Endirime daxil olacaq bizim ziyafet libasları. Özel gözel modellerimiz, Türkiye'nin Osman Bey Nişantaşı markaları, lüks markalar. Gördüğünüz modellerimiz 350 manat qiymətində olan libaslardı. Ölçüləri də gördüyümüz kimi 42'den 50'yə qədər ölçülərlə modellərimiz şok qiymət 99 manat endirmə daxil olur bugün. Kampaniyamız 10 noyabr bitir. 5 günlük kampaniyamız qalıb. Hər birinizi dəvət edirik. Möhtəşəm libaslar əldə etməyə, real endirimlər əldə etməyə. Gördüyünüz modelimizin 375 manat üzərində qiymət, etiket qiyməti 99 manata endirimlə 42-50 ölçü aralığında. Gördüyünüz kimi ölçülərlədir. Hər birindən dördlü serili şəkildə ölçülərlə. Baxın belə bir gözəlliyə. 350 manatdan 99 manata sizə lüks markaların məhsullarını. Baxın 42, 44, 46, 48, 50 ölçülərlə növbəti bir gözəlliyi təqdim edirəm sizə. Modelimizin daşı qaşı işləməsi və üzərində belə bir gözəl kəməri. Modelimiz 350 manatdan 99 manata, bəli, 350 manatdan 99 manata endirimdə. Gördüyünüz modelimizin qara rəngi də olmalıdır, bəli, qarası da. Baxın, buradadır, çox gözəl bir modeldir. 350 manatdan, xanımlar, 99 manata şok qiymətlərdir. Türkiyənin lüks markaları, Osman Bey Nişantaşı firmaları, özəl tasarım modellərimizi sizlər üçün 1-10 noyabr festivalına əlavə etdik bugün. Baxın gözəlliyə, baxın özəlliyə. 250-300 manata satılan libasımız 99 manat xanımlar. Şok qiymətlərlə və yeni mallarla, yepyeni mallarla. Tək-tək qalan qalıqlar deyil. Tam seri şəkildə yeni kolleksiya möhtəşəm libaslar. İnanın ki, endirim qiyməti sadəcə kəmərinin qiyməti ola bilər. 99 manatdır libas özü. Özəl günləriniz üçün əldə edə bilərsiniz. Toylara, özəl günlərə, xına, nişan, hər mərasimlərinə, xoş günlərə, gözəl məclislərə özəl libaslar əldə edə bilərsiniz. Tək qiymət hamısı nə görürsünüzsə, baxın ölçülərlə 42-dən 50-yə qədər 350 manatlıq libaslar, 99 manata real 70% endirimlə Poezyumda. Həqiqətən də ilk dəfədir ki, Poezyumda belə şok endirim kampaniyası təqdim edirəm. Baxın, belə bir özəl gözəl libasımız. Hə, eyni zamanda hicablı xanımlarımız da seçim edə bilər. 99 manat. Gülməli qiymətlərlə, elə gülərüz personalla sizinləyik. Buyurun, gəlin.